cemaati məsləhətində deyil. Məsləhətdir, başqa şey deyil. Bəhram Bağırzadə TikTokda paylaşımı ilə etiraz yaradıb. Bəhram, səfil həyatı keçirən fiziki məhdudiyyətli şəxsin çəkmə, lazım deyil, başına dönüm sözlərinə məhəl qoymayaraq çəkməyə davam edib. Bəhramın bu paylaşımı sosial şəbəkədə qəzəblə qarşılanıb. Vətəndaşlar şəhərlərdə Daxili İşlər Nazirliyinin hesabını tağ edərək bu məsələyə hüquqi qiymət verilməsini istəyiblər. Şərh bölümündə Bəhramı layiq xəstəsi adlandıranlar da olub. Cəmaatı məsləhətin nədir? Sənə qurban, elə şeydir. Məsləhətdir, başqa şeydir mi? Cəmaatı anda can sağır. Yox, o arzudur. Məsləhətin nədir? Məsləhət nədir? Məsləhətdir. Bəhrəm, sənə qurban. Bilirəm, məsləhət. Özləriniz aparsınlar, neyləşirlər, xeyrxalq işləri görsünlər. Həyatda anca xeyir iş qalır insan. Başqa heç, anca xeyir iş. Allah Teala hamısına qabağını xeyir iş qısına çıxarsın. Heç kimi, necə elim, eynim deməsin. Çox sağ olun. Allah sizin için. Allah razı olsun.